Bizim programımızın maksadı neydi? En baştaki maksadımız, Python programlaşma dili üstünde bir adet Suyun intelekti inkişaf elettirmeydi. Bu Suyun intelekti inkişaf elettirerek de bir adet Virtual Painting programı hazırlamalıydı. Hal-hazırki bizim maksadımız neydi? Biz Suyun intelekti ve Image Recognition istifade ederek bir adet Virtual Painting programı hazırlamışıq. Bu Virtual Painting programı məqsədi odur ki, havada əlimizlə çizdiyimiz bütün şəkillərin və rəsimlərin ekrana çap edilməsidir. Və beləliklə biz Suyun intelekti istifadə edərək bir adet Virtual Painting programı hazırlamış olduq.